Qarabağda vuruşmuş erməni terrorçularla bağlı cinayət işi yekunlaşmaq üzrədir. Bunu baş prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında deyib. Bunlar hamısı olanlarla bağlı, hamısında konkret cinayət işləri var, hamısında konkret işlərlə bağlı, konkret cinayətlərlə bağlı ittihamları sürmüşlər və hal-hazırda bir iş mətbuata da verildi, Muzunla bağlı, Liban vətəndaşınla bağlı məhkəməyə verilibdi, Bakı Hərbi Məhkəməsində verilibdi. Yəni, bunun da obyektiv, hər tərəfli baxılması, bütün beynəlxalq standartlara, konvensiyalara uyğun şəkildə cinayət işinə baxılması hesab edirəm ki, təmin ediləcəkdir. Və bundan sonra digər işlər var ki, bunların da artıq yekunlaşmaq üzrədir, məhkəməyə veriləcəkdir və bununla da bağlı ictimaiyyət məlumatlandırılacaqdır və ictimaiyyət də doğrudan da məlumatlandırılmalıdır. Tək bizim ictimaiyyət yox, dünya ictimaiyyəti məlumatlandırılmalıdır. Və bunu biz təmin edəcəyik. Ermənistanın təcavüzü nəticəsində Azərbaycanın mülki əhalisinə qarşı törədilmiş cinayətlərlə bağlı beynəlxalq təşkilatların məlumatlandırıldığını qeyd edən baş prokuror bununla bağlı beynəlxalq məhkəmələrdə iddialar qaldırılacağını bildirib. Bir beynəlxalq təşkilatlarda bəli müəyyən edilib, beynəlxalq təşkilatlar məlumatlandırılıbdır. Bu siyasi xarakterli diplomatiya sahəsində həyata keçirilən addımlardır. İlk bu münaqişə başlayandan, konflikt başlayandan ilk gündən bütün dövlət qurumları o gündən prokurorluq bu addımları atmışdır. Bundan başqa hüquqi müstəvidə addımların atılması möhtərəm cənab prezidentin tapşırığına əsasən bu işlərlə də həyata keçirilir və Ermənistana qarşı Ermənistanın bu cinayətləri törətmiş şəxslərinə qarşı, mülki əhaliyə qarşı törətmiş cinayətlərlə bağlı həm cinayət təqibi qaydasında, həm mülki qaydada iddiaların beynəlxalq məhkəmələrdə təmin verilməsi, iddiaların qaldırılması təmin ediləcəkdir. Bu sahədə işlər gedir. Koronavirus infeksiyası ilə mübarizə çərçivəsində klinika və tibb müəssisələrində aşkarlanan qanunsuzluqlarla bağlı başlanmış cinayət işinin istintaqından danışan baş prokuror prosesin davam etdiyini, istintaq yekunlaşandan sonra daha ətraflı məlumat veriləcəyini bildirib.